Təhlükəsizliyin təmin edilməsi təbliğat və təşviqat marifləndirmə xarakteri daşıyan növbəti reyd tədbir Baş Dövlət Yol Polisi İdarəsinin yol patrul xidməti alayının 9-cu tağımının təşkilatçılığı ilə Şəmkirin Düyərli kəndində reallaşıb. Çıxış edənlər baş verən piyada vurma hadisələrinin ciddi narahatlıq doğurduğunu vurğulayıblar. Bu görüşlərin keçirilməsinin əsas məqsədi də məhz belə halların qarşısını almaqdır. Bir mənalı olaraq qeyd olunub ki, yol nəqliyyat hadisələrinin qarşısının alınması üçün hər kəs məsuliyyətini dərk etməli, piyadalar yalnız müəyyən edilmiş yerlərdən istifadə etməli, həm özlərinin, həm də digər hərəkət iştirakçılarının həyat və sağlamlığının qorunmasına məsuliyyətlə yanaşmalıdırlar. Buna görə də hər kəs vətəndaşlıq mövqeyi sərgiləyərək ailədə, məktəbdə, iş yerlərində bununla bağlı fərdi söhbətlər aparmalıdırlar. Baş Dövlət Yol Polis İdarəsinin rəhbərliyinin göstərişi əsasında yol patrul xidməti alayının 9-cu tağımlı şəxsi heyəti xidməti ərazidə ziyalı təbəqə ilə məktəblərdə müəllim və şagird heyəti ilə görüşlər keçirmiş, görüşlər öz bəhrəsini vermişdir. Görüşlərdə əsas məqsədimiz baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşılanmaq məqsədi ilə profilaktik tədbirlərin aparılması, maarifləndirici söhbətlərin gücləndirilməsi